Səsinin eşidilməsinə ehtiyacı olan problemli vətəndaşlar, gününüz xeyir. Siz Lamiyə Şerpanova ilə Yad Xəbərə baxırsınız. Ehtiyatda olan polkovnik leytinant Kamil Şirəliyev Şam misali günbəgün doğmalarının gözü qabağında əriyir. Hansı ki, müharibə dövründə 9 rayonda canı bahasına döyüşən və sağlamlığını itirən Qarabağ qazisinin özü də, ailəsi də çarəsiz vəziyyətdədir. Başında güllə qəlpələri daşıyan Kamil ölüm ayağında olsa da, ailəsi hələ son ümidini üzməyib. Elə bu son ümidlə də Kamilin müalicəsi üçün imkanlı şəxslərdən kömək istəyirlər. Kanal 13-ə müraciət edən Suraxanı sakini Səyyarə Şirəliyeva deyir ki, həyat yoldaşı Kamil Şirəliyev Qarabağ müharibəsi dövründə indi işğal altında olan bütün rayonlarda xidmət göstərib, döyüşüb, leytinant rütbəsindən polkovnik leytinant rütbəsinə yüksəlib. 1993-cü ildə başından qəlpə yarası aldıqdan sonra getdikcə iş qabiliyyətini itirməyə başlayıb. Bərdədə işlədiyi vaxt tankdan yıxılıb, ayaqları qırılıb. Ehtiyatda olan zabit kimi təqaüdə göndərilib. İndi Şirəliyevlər ailəsi çarəsiz durumdadır. 2009-cu ilin may ayının 19-unda bu xəstəliyə tutuldu. 2009-cu mayından önce başladı. May ayının 19-unda saat 7-də qolları tutuldu. Qolu tutulanda qılçası da tutuldu. Qılçalarımı ovun. Neyse bu xəstəliyə tutuldu, bu skoru çağırdıq, buna iğne vurdu, götürdü, yapardıq Sabınçı rayonuna. Sabınçı rayonda səhər saat 8-dən saat gecə 5-dən qaldı orada. Sonra bunu Papaninə, qospitala götürdülər, apardılar. Ora aparandan sonra düz bizi yaxşı qarşıladılar. Orada maqniləşdirilmiş kompüter var, ora saldılar bunu. Rencini üçün saldılar. Neysə, 20 gün müalicə olundu. 20 gündən sonra hərbi qospitalda çay yatdı. Sonra müalicələr çox aldı. Gördülər ki, bu sağalmır da. Ayağa durmaya ehtimalı yoxdur. Dedilər, yaşasa da ancaq belə yaşaydı. Allahın bir möcüzəsi. Bəlkə də Allah duruzdayıb. Neysə, 2 il müalicə getdi. Elə yenə qospitaldan doktor getirdi. Müalicəsi getdi. Sonra gücümüz çatmadı. 10.000 ödəmişik, sonra da çəkdikləri gördüm. Bu hal-hazırda özüm öz əllərimdən vermişəm ödəyiblər. Ondan sonra bunu götürdük, gəldik evə. Buradan da doktorları gətirdik, dedilər, yox, bunun yaşamaq ehtimalı yoxdur. Neysə, 2 ildə buna müalicə getdi evdə, ev şəraitində. Elə ancaq özüm altına, üstünə, nəm qom ağrəbət kömək eləyirdi çevirməyə, nə bilim nəyə, bacıları, qardaşları, müalicəsinə zadına da belə kömək elədilər. Sonra gücümüz çatmadı. Maddi yardımla ehtiyacımız çoxdur. Həm mən müalicəsi olunsun, ən əsas müalicəsini istəyirəm. Hər harda olursa olsun, hər harda olsun. Prezidentimiz özü, Mehriban xanımla xahiş eləyirəm. Millət vəkillərinə xahiş eləyirəm. Yalvarıram ki, mənim yoldaşım 9 ildir yataqdadır, 8 ildir yataqdadır. Bu xəstəyə kömək olsunlar. Yaxşılaşa-yaxşılaşa bu yerə gəldi çıxdı. Bunun yaxşı eşitməsi yox idi, yaxşı görməsi yox idi. Bu bilmirdi ki, buna nə deyirsən. İndi məsəl üçün deyirsən ki, Kamil, yemək istəyirsən, yuxarı bax. İstəmirsənsə aşağı bax, onunla. Ancaq biz onunla danışırıq onunla. Başqa bir şeylə yox. Məsələn, bacısı, qardaşı gəlir. Tanıyırsansa yuxarı bax, tanımırsansa aşağı bax. Ancaq onlarla baxır. Prezidentimizdən kömək istəyirəm. Mehriban xanımdan kömək istəyirəm. Azərbaycan xalqından bəli istəyirəm. Özünüz gördüyünüz kimi xəstə, necə xəstədir. 8 il vuruşub, döyüşdə olub. Mənəvi, maddi yardım eləsinlər. Ən əsasda müalicəsi varsa, müalicəsini eləsinlər. Hər harda olursa olsun. İstər öz ölkəmizdə, istər xarici ölkədə. 8 ildir mən buna qulluq eləmişəm.
müalicəsini də eləmişik yazdan çoxdan, gücümüz çatandan. Amma indi gücüm çatmır. Əgər müalicəsi yoxdursa, yoxdursa, maddi yardım da eləsinlər. Çox xahiş eləyirəm. Polkovnik leytinanda kömək etmək istəyənlər Kanal 13-ün qaynar xətti olan 070 221 1066 nömrəsi ilə əlaqə saxlaya bilərlər. WhatsApp nömrəmizə öz video görüntüsünü göndərən Mehman Abbasov keçmiş iş yoldaşına narazıdır. Daha dəqiq desək, Daşkəsəndəki ən saylı hərbi hissənin mayoru Hüseyn Əliyevdən. Mehman iddia edir ki, mayor ona 500 manat pul tələb edib. Bu məbləği vermək imkanı olmadığı üçün onu işdən azad edib. Kanal 13-ün WhatsApp nömrəsinə Mehman Abbasov müraciət edib. Mehmanın sözlərinə görə əvvəllər Füzuli rayonunun ən saylı hərbi hissəsində qulluq edib. 2013-cü il fevralın 18-dən Daşkəsəndəki ən saylı hərbi hissədə xidmətinə davam edib. İşindən razı olub. O vaxta qədər ki, mayor Hüseyn Əliyev ondan 60 manat borc pul istəyib. Hər şey də bundan sonra başlayıb. Yaxşı olar ki, özündən eşidin. Mən Abbasov Mehman Daşkəsən rayonundan 1985-ci il. Uzun müddət Füzuli rayonunda ən saylı hərbi hissədə xidmət eləmişəm. 2013-ün fevral ayının 18-i Daşkəsən rayonu ən saylı hərbi hissəyə dəyişdirilmişəm. Artilleriya komandiri Mayor Əliyev Hüseyin məndən pul istəyib 60 manat borca vermişəm. Kim qaytaracam? Qaytarmayıb o pulu da. Üstündən biraz keçmiş, məndən 500 manat otağına çağırıb pul istədi ki, nariyyat çıxmırsan, yerin rahatdır sənin, 500 manat bir qal yerində. Mən də dedim, imkanım yoxdur. Özü vəziyyəti bilirdi ki, vəziyyətlə bağlı imkanım yoxdur mənim. Ondan sonra dedi ki, özünə 5 gün vaxt verirəm. Özünə yer tap, mənim yanımda xidmət eləmə, get başqa yerə. Mən də sakitə çıxdım, getdim. Ondan sonra mənim yerimi, ayın biri, iyul ayının biri, məzuniyyət çıxmışam, 11-i qayıtmışam ki, mənim yerimi dəyişdirdim, başqa yerə, ön xəttə. Yerimi dəyişdirdim, mən də o vəziyyətlə əlaqədar məcbur olub. Ərzəmi yazıb, işdən təxris olmuşam. Xahiş edirəm, bu işdə bir köməklik göstərəsiz. Qeyd edək ki, qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Əgər mayor Hüseyn Əliyev öz mövqeyini bildirmək istəsə, Kanal 13-ün WhatsApp nömrəsinə və ya qaynar xəttinə müraciət edə bilər. Kanal 13-ə müraciət edən Nəzakət Bədəlova iddia edir ki, avtomobil qəzasında xəsarət alan oğlu Elçin Bədəlov sentyabrın 28-dən Tibb Universiteti Tədris Cərrahiyyə Klinikasında müalicə olunsa da, səhhətində heç bir dəyişiklik yoxdur. Əksinə, vəziyyəti daha da ağırlaşıb. Oğlunu Türkiyə aparmaq üçün klinikaya ödədikləri 21 min manatdan çox pulu geri istəsələr də, qaytarılmayıblar. Klinikanın şöbə müdiri isə tam əksini deyir. Kanal 13-ə müraciət edən Nəzakət Bədəlova bildirib ki, oğlu Elçin Bədəlov avtomobil qəzasına düşəndən sonra əvvəl Sumqayıtda tibbi yardım göstərilib. Vəziyyəti ağır olduğuna görə Tibb Universiteti Tədris Cərrahiyyə Klinikasına gətirilib. Deyir ki, sentyabrın 28-dən oğlunun vəziyyətində dəyişiklik yoxdur. Buna baxmayaraq 30 mindən çox pul xərcləyiblər. Nəzakət Bədəlova konkret olaraq 21 min manatdan çox pul verdiyi klinikadan həmin məbləği tələb edir ki, oğlunun sağalması üçün onu Türkiyəyə aparsın. Burada mənim uşağım avtoqəzaya düşüb, gətirmişik bura ayın 28-dən, yəni sentyabrın 28-dən. Əməliyyatlar hamısı Sumqayıtda olmuşdu, Sumqayıt yolunda olduğu üçün qəza. Bura gələndən sonra Nuru Bayramovun adına gəlmişik, yəni buradan ambulansın çıxıb ora gəlməyinə 5000 manat pul tələb ediblər, 5000-i keçirdəndən sonra ambulans gəlib ora xəstəni gətirib bura, bura gələndən sonra təzədən xəstəni bilməm Nuru Bayramov nə adına, nə bütün əməliyyatlar orada olan sonra burada əməliyyat elədi. Adını qoydu ki, drenajdan öd axır, nə bilim, bağırsağında deşik var. Əməliyyatı elədi, uğursuz əməliyyat alındı. Əməliyyatdan sonra qansızmalar baş verdi, daxili qansızmalar.
Hamısı bunun uğursuz əməliyyatına görə. Sonra 15 gündən sonra burada dedilər ki, sepsis mikrobu düşübdü. Yəni o mikrobun müalicəsinə görə də günə biz min neçə manatlıq bizə dərmanlar aldırdılar. Bugünkü günə qədər 21.660 manat bura pul keçirmişik. Eyni zamanda dərmanları da hamısını almışıq. Bir aydan sonra da bütün müalicə müayinə dayanıbdır. Bir ay bunu reanimasiyada saxlayıblar. Reanimasiyadan sonra ben palataya keçirəndən sonra da bütün heç bir müalicə müayinə getməyə. Təzənə deyirlər 8.000 manatdan sənin borcun var burada. Hansı ki bugünə qədər bütün dərmanları mən bax buradakı aptekdən alıram. O qida verilmir, heç nə verilmir uşağa. Ancaq orada glukozadı, nədir sistemdə o su dərmanlarına görə deyir ki biz ancaq bu pulu buna hesablamışıq. Ən bahalı dərmanları mən almışam. Bu qədər 30 minə yaxın pul çıxıbdı. Bunlar da ancaq bu su dərmanları, sistemlər ucuzdur. Dövlət xəstəxanalarına verilən dərmanlardır. Deyir ki, ancaq biz o pulları ora çıxmışıq. Qandı, plazmadı. Qan bankı bizə uşağa gələn gündən pulsuz hamısını veribdi. İndi pulumu tələb eləyirəm ki, pulu verin. Mən uşaq uca yarımcandır. Artıq danışa da bilmir, heyi yoxdur. Pulu tələb eləyirəm. Bir aydan sonra mən pulu tələb elədim ki, uşağı danışmışam Türkiyə aparmağa. Surxay, buranın direktoru Surxay şəxsən özü dedi ki, uğursuz əməliyyata görə Nuru Bayramov pulu ödəməlidir. Çağırdı Nuru Bayramovu, Nuru Bayramov gəldi, 5.000 manat pulu ödədi, verdik onlara. Dedi ki, qalanı da siz düzəldin, verin. Mənə dedi ki, gəl 5.000 manatı götür, çıx get gələn. Dedim, 5.000 manat ancaq yol puludur. Mən bu boyda pul keçirmişəm, 21.600 pul keçirmişəm. 5.000-lə mən hara gedim? 21.600-də siz heç eləmədiniz. Dayda xəstəni yaman gülüb, 90 kilo gələn uşağı 30 neçə kilodur. Uşağa heç bir qida verilmədi, heç nə verilmədi. Uşaq indi can üstədir, əməlli baş. Pis gündədir, yenə də vermirlər. Bir ayda da palataya keçmək, bir ayda bütün müayinə, müalicə, dayamağına baxmayaraq 8.000-də orada borc yazıblar. Mənə də hələ bir hədə qorxu gəlirlər ki, 8.000 borcum var orada, nə bilim nə. Sonra da deyirəm ki, bəs mən axı müayinə, müalicə getmir. Hə, yaxşı, biz onu sildik. Sildik. Kim hədə qorxu gəlir məsələn? Buranın direktoru Surxay müəllim. Sonra qlavraça, həkimə yaxın gedirəm ki, Ruslan doktora. Ruslan doktor, gəl uşağın sarğısını elə, onu elə. Deyir ki, artıq sizə hər bir şey dayandırılıbdır. Sarğını da gedib ləvazimatlarını özün alın. Özünüz alın, biz sarğı eləyək. Hər şey dayandırılıbdır sizə. Hər şey, səsimi çıxaran kimidir. İndi biz qaytaracaq Sumqayıta xəstəni. Səhiyyə nazirinə zəng eləmişəm, deyir olan ixtiyar yoxdur ki, xəstənin yəyəsinin icazəsi olmadan ağır xəstəni tərpətməyə. Çox ağır xəstədir, biz ora deyir adam göndərmişik, baxıblar, bilirlər çox ağır xəstədir. Onu buradan heç ara tərpətmək olmaz. Böyük oğlum ev almışdı, pul keçirmişdi nə qədər. Onu da getdi, yarı qiymətə satdı, gətirdi, verdi bura. Bugünkü gündə mənim oğlum, böyük oğlum borcun içində üzür. O qida, gündə 100 manatlıq qidanı alırıq, Nutriflex qidasını alırıq. Onun ən bahalı dərmanları da biz nə qədər günə 1000 manatı dərman Qasfafungi, Nutriflex, Albumin, Mısaren hamısını biz alıb keçirmişik bura. Kanal 13-ün müxbiri Teymur Kərimov qarşı tərəfində fikrini öyrənmək üçün Tibb Universiteti Tədris Cərrahiyyə Klinikasının Transplantologiya Şöbəsinin müdiri Ruslan Məmmədovla görüşüb, müsahibə alıb. Deməli, xəstə Bədəlov Elçin Qorxmazoğlu bizim klinika sentyabrın 27-sində Sumqayıt şəhəri təcili və təxirəsalınmaz yardım xəstəxanasından çox ağır vəziyyətdə ambulans vasitəsilə gətirilmişdi. Daxil olarkən xəstənin vəziyyəti kəskin, çox ağır. Xəstənin təzyiqi sıfırlarda dəstəklə almışdı. Xəstənin tənəffüsü yox idi, mexanik ventilasiyon aparatındaydı, sidik verməsi yox idi, tam anorik idi. Xəstənin müştərək travması, çox ağır ciddi patologiyalar, qapalı kəllə beyin travması, döş qəfəsinin qapalı küt travması, qarın boşluğunun qapalı küt travması, sağ aşağı ətrafının bud nahiyəsinin böyük cırılmış yarası, arteriya və vena cırılması ilə, bud arteriya və venasının cırılması ilə, eyni zamanda da sağ aşağı ətrafının baldır nahiyəsinin orta üçdə bir hissəsinin açıq sınığı ilə gəlmişdir. Həddindən artıq çox ağır vəziyyətdə. Daxil olarkən həmən xəstə reanimasiya şöbəsinə qaldırıldı, müayinələr aparıldı və təxmini saat yarımdan 2 saatdan sonra xəstə təcili olaraq əməliyyata götürüldü. Hal-hazırda xəstənin durumu necədir? Xəstə deməli sentyabrın 27-sindən bugünə qədər bizim tərəfimizdən 3 dəfə əməliyyat olunmuşdur. Xəstənin patologiyaları buna vədar etmişdir. Xəstədə çox səhli qaraciyyə cırılmaları var idi, bağırsaqları, noncubrədən də 12 barmaq bağırsağın arxa divanın cırılması var idi, retroperitoneal səhənin flegmonası var idi, böyük ölçüdə hematoması var idi, nazik bağırsaqların cırılması müşahidə olunurdu. 3 dəfə əməliyyat olunduqdan sonra hal-hazırda xəstənin vəziyyəti stabildir.
Bu müddət ərzində xəstə septiki duruma girmişdi, sepsisdən çıxmış və hal-hazırda xəstənin vəziyyəti stabildir. Normal qidalanır, defikasiya aktı baş verir, mədə bağırsaq sisteminə çalışır. Budda olan yara bir neçə dəfə təxmini bir aydan çoxdur ki, nekrektomiya aparılmışdı. Hal-hazırda təmizlənib və flap plastikası üçün hazırdır, artıq dəri köçürməsinə hazırdır. Baldırda olan sınıq isə bugünə qədər immobilizasiya şəklindədir. Hal-hazırda xəstənin nə təcili, nə də bir planlı cərrahi əməliyyata göstərişi yoxdur. Hal-hazırda xəstə reabilitasiya dövrü keçirir. Ona görə də reabilitasiya dövrü prinsip ambulator şəkildə də aparıla bilər. Hal-hazırda xəstənin aktiv qidalanması, aktiv olması, gəzməsi və s. bundan ibarətdir. Eyni zamanda da planlı olaraq təxmini indən sonra, 3 və yaxud 6 ay sonrası xəstədə yoğun bağırsaq fistulları əmələ gəlib. Bu, gözlənilən bir fəsad idi. Yoğun bağırsaq fistulları 3-6 ay arasında bu müddətdə təkrar əməliyyat olunub. Bunlar namusunu bağlama mümkün. El arasında evin başına uçsun deyə xoşa gəlməz ifadə var. Sabunçu sakini Sona Cümayeva isə iddia edir ki, onların borç xərclə qaraldıb içinə girdikləri evi Sokarın mühafizəçiləri nə az nə çox düz 7 dəfə söküb başlarına uçurublar. Amma bu da hamısı deyil. Süjet izləyək. Bu yaxınlarda Sabunçu rayonu Murtaza Muxtarov küçəsində yaşayan ailə Kanal 13-ə müraciət edib. Müxbirimiz Teymur Kərimov söz gedən ünvanda olub. Sona Cümayeva bildirir ki, borç xərc edib bir otaqlı ev qaraldıb içinə yığışıblar. Amma onların sevinci uzun sürməyib. Sokarın mühafizəçiləri gəlib evlərini söküblər. Özü də birinci dəfə deyil, 7-ci dəfə. Sona Cümayevanın sözlərinə görə həmin vaxt insident yaranıb. Mühafizəçilər həyat yoldaşı İntiqam Rüstəmovu döyüb ayağını qırıblar. Biz evi deyəndə indi tikdi, sökülmüşdü də, keçən dəfə sizə də müraciət eləmişdik. Sonra ikinci dəfə də nəsə gəldi, qılçıqına şikayət eləmişdik, nəsə özləri də gəldi, getdi. Ki biz bunlarla razılaşdıq, biz şikayət ərizəsini geri götürdük. Ki dedi ki, biz göz yumacaq, siz evinizi tikərsiniz, yaşayarsınız. Biz də o hesabla mühacirə xidmətinin böyüyü var, Şamil müəllim. Odur, Kərimdir, İbrahimdir, hamısı da. Yəni, dedi ki, Şamil olaraq döyüb, mənlikdir, mən gələcəm, mən də göz yumacaq. Biz də nəsə şikayət ərizəsini götürdük, bu indi budur. Yoldaşım da bu ayağı da bu gündə də özünü görürsən, heç 3 aydır, 4-cü aya keçib, hələ tam sərbəst döyüb. Sərbəst nə? Heç sərbəst döyüb. Heç deyirdilər 3 aya, heç 6 aya da sökülməz. Bu vəziyyətdə, bu 4 dənə də uşaq mənim öz himayəmdədir. Özümüz də belə, dolanacaq yerimiz də yoxdur. Bir dənə o da əmək qabiliyyətini itirib. Nəsə o bizə söz verdiyinə görə, mənə düz demişdilər tikmə, yəni o bizə arxayın saldığına görə, mən də getdim borca xərcə girdim, zorla bu evi bir otaq evi demişdi. Elə bir otaq evi biz də tikdik, bir ay yarımdır yaşayırıq. Burada bugün səhər tezdən gəliblər ki, yox, ev sökülməlidir. Daha indi biz üzünə gətirmədik ki, bizə arxayın salan var. Gənə də özünü vurmadık, deyib, biz onunla sabaha kimi vaxt almışıq, sabah deyib, özünüz boşaldın, gəlib evi sökəcək. İndi mən də deyirəm, bu 4-1 qura bu boyda böyük yaşayışların içində bir dənə toyaq xini qədər bir evdə idi, gördüyünüz bu evdir. Və bunu da mən 7-ci dəfədir bu evi sökülür, yəni bu dəfə də sökülür, 6 dəfə, hə, bir dənə bu otağı. Bu boyda həyatın böyük 4-1 quranı özünüz evləqə, onların arasında bu bir ev nədir? Yox, olmaz, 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 xarici vətəndaşındır. Qanunsuzdur, səbəb onlar qanunsuz deyil. Mənə nə bilir, mən də üzüm tuturam dövlətimizə, qanun qaydamıza, mən onlardan kömək istəyirəm. Deyir ki, olmaz, yəqin ki, bizə də bir kömək çıxar. Bəs bu, sizin evə işləyimə görə qazla verilmir? Yəni, qaz idarəsi, biz burada yaşadığımız müddətdə gəlmişdi qaz idarəsi. Burada qonşun qazına baxırdı. Mən də çağırdım, deyəm, biz də qaz çəkdirmək istəyirik. Nəsə, mənlə razılaşdı, dedi, yaxşı. Bir 5 dəqiqədən sonra qapı döyədi, geri çıxdım, deyir ki, yox, Sokar icazə vermir sizə evlə. Aldı ki, qaz xətti bizim hasarın üstündən gedir. Neçə müddət ki, siz yenə qaz işlətmirsiniz burada? Mən burada yaşadığım müddətdə qaz işlətmirəm. İntəzəlikcə çəkmək istəyirdim. Onda razı olmadı. Bu boyda evə də mən 3000-dən artıq
materiallara borcum var. Yığıb onları bir təhər eləmişəm ki, yoxdur dolanacağım. Hiç olmasa körpələrindən bu bir otağın içində gör neçə nəfər biz yaşayırıq. Onda deyir, at şöyle, harada gedim yaşayayım. İntiqam Rüstəmov deyir ki, Sokarın mühafizəçiləri onlardan şikayet etməyəcəkləri təqdirdə evlərinin tikintisinə kömək edəcəklərini bildiriblər. Ancaq hər şey əksin olub. Burada Manu Muxtarov qəsəbəsində otaqlı ev tikdik. Yani dört tarafı bağlı zaborun içinde daha bu 15 il, 14 ildir bu zaborun içinde kalıbdır. Yüngül bir otaq ev tikdik ki başımız toxmağa yer olsun. Da. İmkan axır bir təhər oradan buradan boçqaç tikdik ki başımız toxa var. Gəldilər sökməyə. Elə orada mübahisə düşdü. Vurdular ayağıma. Sokarın mühafizəçiləri girdilər. Günlərimdə vəziyyət burada ortadayam. İndi də plus da bizə sokar yox. Olan işçiləri dedi, əlamın bu hafizətçilər dedilər ki, tikilməsinə biz köməkli eləyəcəyik sizə, narahat olmayın. Yəni şikayəti geri götürmək. Sökülməz neynəməz, hə, şikayəti geri götürdük, barışdıq. İndi də təzədən tikmişik, təzədən gəliblər ki, yenə sökürük. Də biz bu qədər boş xərdin içinə girdik, bizi göyə batırmağın bundan sonra mənası nədir ki? 4-5 dənə körpü uşaq var. Kız var, gəlin var, hər apara çöldə qalaq. Biz də bu xalqın nümayəndəsiyik də. Biz də Azərbaycanlıyıq, bu vətəndaşıq, bu dövlətin. Bu günlərim gəlmişdilər, tökülüşmüşdülər, xahiş elədik, minnət elədik. Sabaha kimi bax veriblər. Sabah neçə üçün söylemək istəyirlər? Valla tezdən gəlirlər də abışına, tezdən gələrlər yəqin ki. Çünki bizə dedilər ki, tezdən nə bilim, qərar çıxardacaqlar. Mən də xahiş elədim onlardan ki, mənim evimə belə qəşət nəsib nə lazımdır. Versinlər məhkəməyə, dövlətimiz var, qanunumuz var. Versinlər məhkəmə, qanunu yolunda. Məhkəmə qərar çıxardar, pozulsun mənim gözüm üstə. Yəni, dövlətin qanunun qarşısında acizik. Amma belə vəhşətlə gəlib evi, eşi, uşaqları tarmar eləyib, çöküb dağıtmaq lazımdır. Müxbirimiz evi sökülən ailə ilə Sokarın əməkdaşı arasında olan telefon söhbətini lentə alıb. Canımdan keçəcəm, tüpürəcəm, hep elə yaşayacaq, onsuz zülümdür. Bir evi ki, mən tikib yaşaya bilmirəmsə, qoyun ki, bu türmədə yatmaq yaxşıdır. Onu eləyəcəm mən sabah. Allahın adı haqqı sabah, şu günü bəlkə də bir onun qapıya meyit gedəcəkdir, mən onu eləyəcəm. Yox, sabah həqiqətən eləyəsiyəm. Bax, bu başdan xəbərdarlıq da eləyirəm. Gözümə də heç nə görünmür. Yəni, bu dövlətdə bir qanunu mən pozuramsa, mən də eləyəcəm. Bəlkə qanunlar düzələ, qanun pozan mən deyil. Həm də axıra kimi də pozacağım qanunu. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Bax belə əziz tamaşaçılar, əgər siz də səsinizin eşidilməsini istəyirsinizsə, bizə yazın və ya öz videolarınızı bizə göndərin. Sonda onu da deyək ki, göndərilən videolara görə Kanal 13 heç bir məsuliyyət daşımır və hər zaman olduğu kimi qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq. Sağ olun. Audio Jungle.